İnsanlar tarih boyu dünyanı, baş veren ictimai, siyasi, medeni hadiseler arkasında dayanan ve idare etme gücüne malik olan gruplar hakkında her zaman maraqlı olurlar. İlk geniş miqyaslı gizli təşkilatların yaranmasını biz Pifaqorçuluğa və yaxud da Süleyman Peyğəmbərə aparıb çıxarırıq. Lakin məsələ 18-ci əsrin əvvəllərində yaranmış masonluqla daha geniş vüsət almağa başladı. Əlbəttə ki, videonun ən diqqət çəkən bölmələri Rusiya, Türkiyə və Azərbaycanla bağlıdır. Azərbaycanın təxminən 200 illik tarixi Rusiya ilə bağlıdır. Və şübhəsiz ki, Rusiya imperiyasında və eləcə də Sovetlər Birliyində baş verən hadisələr məmləkətimizə təsir göstərməyə bilməzdi. Bugün Rusiyada masonluq və mason təşkilatlarının fəaliyyəti haqqında açıq-aşkar söhbət açırlar. Türkiyə tarixən Azərbaycanla sıx bağlı olduğundan qardaş dövlət tərəfindən də eyni təsirə məruz qalmışıq. Bütün dövrlərdə, başqa vaxta nisbətən hal-hazırda dünyanı daha çox gizli təşkilatlar idarə edir. Siyasətdə heç bir şey təsadüfən baş vermir. Əgər hər hansısa bir hadisə baş veribsə, deməli bu daha əvvəldən nəzərdə tutulub. Beynəlxalq masonluq qərb ölkələrinin xüsusi xidmət orqanları ilə birlikdə, keçən əsrin 70-80-ci illərində apardıqları məqsədyönlü siyasət nəticəsində Rusiyada ictimai-siyasi quruluşu dəyişiblər. Siyasi hakimiyyəti öz əllərinə ala biliblər. Bu işdə onların uğurlu fəaliyyəti, SSR-də hökumət və partiya rəhbərliyinin masonluğa cəlb edilməsi, SSR-də 50 mindən çox təsir agentlərinin hazırlanması, masonluğun bərpa edilməsi, Rusiya təbii sərvətlərinin talanması ilə nəticələndi. Rusiyada siyasi rəhbərliyin masonluğa cəlb edilməsi xarici qüvvələrin maraqlarına üstünlük verirdi. Bolqaristan Kommunist Partiyasının rəhbəri Dimitrov vaxtı ilə demişdir. İctimaiyyət tez-tez təəccüblənir ki, məşhur dövlət xadimləri tələsik və əsassız olaraq öz mövqelərini dəyişirlər. Sözdə bir şey deyir, əməldə tamamilə başqa, əksinə hərəkət edirlər. Zahiri müşahidəçilər üçün bütün bunlar məntiqsiz və anlaşılmaz görünür. Mason təşkilatının işi ilə tanış olanlara hər şey aydındır. Adları çəkilən dövlət xadimləri, Mason təşkilatının üzvü olduqları bütün müvafiq lojaların göstərişlərini, tövsiyə və tapşırıqlarını icra edirlər. Hətta belə göstərişlər rəhbərlik etdikləri ölkənin və xalqın zərərinə olsa belə yerinə yetirməyə borcludurlar. Belə ki, üzv olduqları lojanın intizamına danışıqsız əməl etməlidirlər. Dimitrovun bu sözlərinə keçən əsrin 90-cı illərində Rusiyada baş verən hadisələr əyani sübutdur. SSR rəhbərləri Qarbaçov, Yakovlev, Şvernatçı, Primakov, Medmediyev, Yeltsin və onlarla yüksək rütbəli şəxslərin rəhbərləri olduqları dövlətin maraqlarını xarici qüvvələr satmaları şübhəsiz ki, masonluğa bağlıdır. Bir çoxları masonluğun yaranmasını Charles Solomon, yəni Süleyman Peyğəmbərin məbədinin tikintisi ilə əlaqələndirirlər. Bir çox tədqiqatçılar masonluğu kökünü Pifaqorçuluqda və Xristianlıqda axtarırlar. Lakin ən çox həqiqətə uyğun gələn fərziyyə Charles Solomonun məbəd tikintisi və tikintiyə rəhbərlik edən Misir kahinlərinin şagirdi Adoniram rəvayətidir. Yəqin ki, mason sözünün mənası izləyicilərə maraqlıdır. Mason bənna, daşınan usta deməkdir. Rəvayətə görə onlar öz başlanacını Charles Solomonun məbədinin tikintisindən götürüb. Bizə gəlib çatanlara inansaq, Charles Solomon elə bir əzəmətli məbəd tikdirmək qərarına gəlir ki, həmin məbəd ilahi bilikləri və həqiqəti dərk etmək istəyənlər üçün məbədgah olsun. Həm də ilahi bilikləri, həqiqəti nəsildən nəsilə ötürə bilsin. Məbədin tikintisinə müxtəlif xalqlara mənsub olan 130 min işçi cəlb olunur. Məbəd tikintisi işinə Misir müdriklərinin şagirdi Adoniram rəhbərlik edir. Solomon kimi ilahi bilikləri mənimsəmiş Adoniram işçiləri 3 qrupa, şagird, usta köməkçisi və usta dərəcələrinə bölür və hər dərəcəyə uyğun fərqləndirici nişan, söz və qayda müəyyənləşdirir. Adoniram onları dərəcələri üzrə seçilmiş müdriklərin işi ilə və xüsusi simvollarla tanış və həmin dərəcələrə uyğun əmək haqqı təyin edir. Ona görə qalan işçilərin bir qrupu hilə, gücü ilə Adoniramdan usta dərəcəsi almağa cəhd göstərirlər. Bir dəfə işdən sonra məbəd boş olan vaxt Adoniram görülən işə baxış keçirəndə cənub qapıdan ona suiqəstçi yaxınlaşır və usta dərəcəsi tələb edir. Usta dərəcəsi ala bilməyən suiqəstçi ona çəkiclə vurur. Adoniram şimal qapıya doğru gedir. Şimal qapıda digər suiqəstçi ona kirkə ilə zərbə endirir. Adoniram ölümü hiss edib, ilahi başlanğıcı və sirri ifadə edən üzərində İqovi sözü olan qızıl pərgarı quyuya atır.
O zaman şərq qapısında üçüncü suiqəstçi Adoniram'a hücum çəkib onu ölümcül yaralayır. Adoniram'ın cəsədini gizlətmək üçün onu torpağa bastırıb, yerini zeytun budağı ilə nişanlayırlar. Solomon Adoniram'ın ölüm xəbərini eşidəndə çox qəmgin olur və tapşırır ki, onu tapsınlar. Axtarışdan sonra cəsəd tapılır. Qəbrin üstündə bastırılmış zeytun budağı göyərmişdi. Günahsız olduqlarını sübut etmək üçün işçilər ağ əlcək geyinirlər. Bu rəvayətdə istifadə olunan sözlər çəkic, pərgar, əlcək, önlük, zeytun çələngi, şagird, usta köməkçi və s. müasir masonluğun önəmli simvollarıdır. Tarixi mənbəyə əsasən həqiqətdə ilk mason lojası 1215-ci ildə Şotlandiyanın Magdeburg şəhərində yaradılıb. İlk mason ordeni isə 1376-cı ildə Londonda meydana gəlib. Ona görə də İngiltərə masonluğun beşi adlandırılır. Müasir masonluq isə öz əsasını 1717-ci ildə İngiltərədə fəaliyyət göstərən 4 lojanın birləşib İngiltərə Böyük Şərq lojasının yaradılmasından götürüb. Dünya masonluğunun başında beynəlxalq masonluğun Ali Patriarxı durur. Ali Patriarxın tabeliyində Ali icra orqanı, inzibati, maliyyə və təbliğat üzrə köməkçiləri mövcuddur. Bunlardan başqa Ali Patriarxın nəzrində baş mərkəzi idarələr fəaliyyət göstərir. Yer kürəsinin səthi 77 əyalətə bölünərək baş mərkəzi idarələrə tabi edilir. Baş mərkəzi idarələri Vaşiqtonda, Neapolda və Kəlküddə yerləşir. Ümumiyyətlə, müasir masonluq 3 mərhələyə bölünür. 1-ci, göy masonluq, 3-cü dərəcəyə qədər olandır. 2-ci, yüksək dərəcəli qırmızı masonluq, 4-cü dərəcədən 18-ci dərəcəyə qədərdir. 3-cü isə gözə görünməyən, ən məxfi, ali beynəlxalq masonluqdur. Göy masonluq hamıya məlumdur. Əksər lojalar açıq fəaliyyət göstərir. Göy masonluğa qəbula ciddi məhdudiyyət qoyulmur. Göy masonluğu yüksək dərəcəli masonluğu üçün baza rolunu oynayır. Lakin göy masonluğun son məqsədi məxfi saxlanılır. Bu dərəcəli masonlar özləri belə bilmirlər son məqsəd nədən ibarətdir. Elə ona görə də kör-köranə yuxarı masonluğa xidmət edirlər. This procession is now on its way to the Masonic Temple of St. Ermin to enthrone Mrs. Seton Charon, the new Grand Master of the Honorable Fraternity of Ancient Freemasons. 18-ci əsrin ortalarında masonluğa yardımçı vasitə kimi qadın mason lojaların yaradılmasına zəruri ehtiyac yaranır. Almaniyada masonluğun dirçəlməsində əsas rol oynayan Weishaupt və başqaları tərəfindən yaradılan mason lojaları fəaliyyət göstərməyə başlayır. İlk qadın lojaları 1730-cu ildə Fransada yaradılıb. 1774-cü ildə simvolik masonluq tərəfindən qəbul və təsdiq edilib. Qadın mason lojaları digər lojalar kimi masonların yuxarı dərəcələri tərəfindən idarə edilir və bu idarə etmə məxfi saxlanılır. Müasir dövrdə mason bacılar masonluq fəaliyyəti göstərən ölkələrdə mason qardaşlarla paralel işləyirlər. İlk dəfə qadın masonluğunun yaradılması ideyasını Weishaupt irəli sürmüşdür. Mason adı Herkulesdir. Weishaupt yazır, qadınlar məktəbi ən ciddi münasibət tələb edir. Qadınlar kişilərə böyük təsir gücünə malikdir. Qadınları dəyişdirmədən kişiləri, cəmiyyəti dəyişdirmək mümkün deyil. Bunu necə etmək olar? Məgər analar qızlarına imkan verirlər ki, onlar bu işlə məşğul olsunlar? Ona görə Weishaupt təklif edir ki, yaxın qohum qadınlardan, mason arvadlarından istifadə edib, qadın mason lojaları yaradılsın. O, başqa bir məktubda yazır. Qadın ordeninə iki qrup tərtib ediləcək. Onların hər biri ayrı-ayrı cəmiyyət olacaq. Hərənin öz sinifi, məxfi ritualları olacaq. Birinci qrupu yaxşı, maraqlı kitab oxumaqla, ikinci qrupu əyləndirib, etiraz təmin etməklə təkmilləşdirmək və tərbiyyələndirmək nəzərdə tutulur. Qadın mason lojalarını təşkil etmək üçün Malheim şəhərində 95 qadın və qızların siyahısı, onların xarakterikası hazırlanıb, Weishaupta təqdim edilib. Mən canlı yayınlarda və videolarda əksərən bu mövzular haqqında danışanda verilən əsas suallardan biri masonluğun vəzifələri nələrdir sualıdır. Gəlin indi sizə onu izah edim. Masonluğun 3 əsas vəzifəsi mövcuddur. 1-ci, dünyanın bütün amillərində idarə etmənin şovinist xarakterlərinin gizli formasını təmin etmək. 2-ci, idarə etmənin aşağı strukturuna qeyri-yahudi millətlərdən adamları cəlb etmək. 3-cü, vahid idarə etmənin məxfiliyini və gizliliyini təmin etmək. Həqiqətən, bütün ölkələrdə yüksək və rəhbər şəxslər bir millətdən, siyonistlərdən ibarət olsaydılar, onda heç bir xalq buna dözməzdi. Onları devrərdi.
Harada xalqa milli lider rəhbərlik edir, orada xalqda mənfi emosiya əmələ gəlmir. Əksər lojalarda masonluğa qəbul mərasimi xüsusi ritual əsasında aparılır və insan psixologiyasına mistik təsirlər göstərilir. Masonluğa qəbul olmaq istəyən şəxsa ustad masonlardan zəmanət tələb edilir. Qəbul mərasimindən əvvəl namizədlə xüsusi söhbət aparılır. Onun dünya görüşü, dinə, Allaha, hakimiyyətə, maddi imkana, ailəyə və s. münasibətlər öyrənilir. Masonluğa qəbul mərasimində əsas ənənə and içmədir. And içmə masonluğa qəbul olunandan tələb edir ki, masonluq sirrini qorusun, kainatın ulu memarına səcdə etsin, mənəvi və fiziki gücünü, bütün maddi vəsaitini, şəxsi həyatını mason ordeninə həsr etsin. Özünü dərk etməyə, kainatın ulu memarı haqqında bilməyə yiyələnsin. Andın mətni təqribən belədir. Əgər mən cüzi olaraq da öz andımı pozsam, qoy mənim başımı kəssinlər və iç orqanlarımı çıxarıb heyvanlara yem etsinlər. Mənim bədənimi yandırıb, külümü isə küləyə versinlər. Çünki mənim haqqımda və mənimlə əlaqəli fikirlərim öz qardaşlarım arasında qalmasın. Konkret olaraq müasir masonluğun tərkib hissəsi sayılan Rusiya Böyük Mason Lojasında qəbul bu qaydalarla aparılır. İlk əvvəl masonluğa qəbul olmaq üçün lojaya rəsmi müraciət edilir. Namizədlə 3 ustad qardaş söhbət edir və ondan sonra onun məsələsinə lojanın rəhbərliyində baxılır. Əgər namizəd zəmanət verən mason qardaşları təqdim edə bilirsə, onda onun məsələsi Rusiya Böyük Lojasında müzakirə edilir. Məsələ müsbət həll olduğu halda namizəd lojanın müzakirəsinə verilir. Namizəd lojaya dəvət edilir. Gözü bağlı halda loja üzvlərinin suallarına cavab verir. Əgər 3 usta namizəd əleyhinə səs verirsə, onda məsələ gündəlikdən çıxarılır. Əgər 1 və ya 2 usta əleyhinə səs verirsə, onda məsələ təxirə salınır. Məsələ müsbət həll olunsa, namizədə masonluğa qəbul olmasının tarixi və vaxtı bildirilir. Bütün bu məsələ aylarla vaxt apara bilər. Rusiya Böyük Mason Lojasında qəbul sənədləşdirilmiş qaydada aparılır. Bəzi lojalarda çox mürəkkəb mərasimlər tətbiq edilir. Bəzən masonluğa yeni qəbul edilənin boynuna ip keçirilir və ipin bir ucu mərasimə rəhbərlik edən şəxsin əlinə verilir. Bununla da masonluğa yeni qəbul edilmiş şəxsin ömürlük masonluqla bağlı olduğu və masonluğun sirrini açarsa, onu ölüm gözlədiyi rəmzi mənada ifadə olunur. Usta dərəcələri artırılanda keçirilən mərasim də maraqlıdır. Masonu tabuda uzadır, sinəsinə qılınclar dayayıb sınaqdan keçirirlər. Bəzən tabutun əvəzinə, üzərində tabut rəmzi olan xalçadan da istifadə edirlər. Masonu həmin xalçadakı tabutu əks etdirən şəklin üzərində uzadırlar. Mətbuatda Qaydarın dediyi belə bir zarafat yazılmışdı. Qaydar demişdi ki, Qarbaçovdan soruşun, onu niyə tabuta uzatmışdılar? Gəlin, mən sizə biraz George Soros'dan danışım, amma ilk əvvəl bu videoya baxın. Biz görürük ki, bir çox yerlərdə, o cümlədən postsovet məkanında və digər yerlərdə, yaxın şərqdə bu dağıdıcı deməli, hərəkətlərin aparıcı qüvvəsi gənclər olur. Bunu biz rəngli inqilablarda görmüşük, yaxın şərqdəki toqquşmalarda görmüşük. Ancaq bunun arxasında, pərdənin arxasında gizlənən o, necə deyərlər, manipulyatorlar, onlar əlbəttə ki, səhnədə deyirlər. Yəni, gənclər qabağa verilir, qurban verilir və bunun nəticəsində ölkələr idarə olunmaz vəziyyətə gətirilir və ondan sonra ölkələr de-facto bölünür. İndi baxın, indi yaxın şərq ölkələrinə faktiki olaraq, artıq bu böhranla üzləşmiş ölkələr öz sərhədlərini formal olaraq saxlasalar da, de-facto o sərhədlərə nəzarət eləmirlər. Yəni, belə çıxır ki, yaxın şərqdə yeni de-facto sərhədlərin müəyyən edilməsi prosesi davam edir. Və hələ bu, deməli, ərəb inqilablarından əvvəl belə fikirlər dolaşırdı. Dolaşırdı ki, vaxtı ilə düzgün sərhədlər müəyyən edilməyib və biz yaxşı bilirik ki, o sərhədləri kim müəyyən edib. Bir neçə ölkənin nümayəndəsi bir karandaşla yeni sərhədlər cızıblar və hesab edirlər ki, buna onların haqqı çatır. Sonra gördülər ki, artıq o ölkələr böyüyür, əhali böyüyür,
bəzi ölkələr yani zənginləşir və sözə baxmır. Ona görə qərara gəldilər ki, yeni bölgə aparılsın və de facto bu bölgə aparıldı. Da, mən xırdalamaq istəmirəm, hər kəs başa düşür, mən nəzərdə tuturam. Nəticə etibarilə nə oldu? Ölkələr faktiki olaraq öz müstəqilini itirdilər. Bölündülər, biri 3 yerə, biri 4 yerə, biri 5 yerə. Bəzi yerlərdə ümumiyyətcə bilinmir ki, kim nəyi idarə edir. Yəni, evlənmir ki, ibtidai, necə deyərlər, quruluşa doğru yuvarlanırlar. Və kim bundan faydalanır? Yenə də pərdənin arxasında gizlənənlər. Çünki böl və hökm sür tezisi hələ də ki, qüvvədədir. Bu, dərs olmalıdır, əlbəttə dərs olmalıdır. Və yadımdadır, Ərəb baharı olanda, burada da bəziləri deyirlər ki, yenə də Azərbaycan da bu Ərəb baharının bir parçası olmalıdır. Halbuki bizə bunun heç bir adiyyəti yoxdur və Azərbaycanda daxili təhlükə mənbəyi də yoxdur. İndi post-sovet məkanına baxaq. Orada da demək olar ki, ifaçılar eyni idilər. Post-sovet məkanında neçə rəngli inqilab oldu? O ölkələrin xalqları daha yaxşı yaşamağa başladılar ki, yox. Nə oldu? Xaos, anarxiya, idarə olunmaz vəziyyət, bugünə qədər davam edən siyasi çəkişmələr, siyasi repressiyalar və iqtisadi cəhətdən deyə bilmərəm ki, üstünlük oldu. Əksinə, sabitlik pozulan yerlərə investisiya qoyulmur. Nə yerli, nə xarici. Biz də bu təhlükə ilə üzləşmişdik və mən yaxşı xatırlayıram, mən 2003-cü ildə prezident vəzifəsinə seçilmişdim. O vaxtda mənim qələbəmi şübhə altına almaq istəyənlər olubdur. Ancaq əsas deməli, gücü onlar saxlayırlar 2005-ci ilə parlament seçkilərinə və o vaxt bir çox post-sovet ölkələrində rəngli inqilablar olmuşdular və hətta növbəti yəni, istiqamət Azərbaycan hesab olmuşdur. Amma alınmadı. Nə üçün? Çünki xalq dəstəkləmədi. Bir, ikincisi, o oyunçuları düzgün seçməmişlər. Yəni, o marionet oyunçular o vəzifəni icra edə bilmədilər, özləri də biabır oldular. Amma bundan sonra o cəhdlərə ara verildi ki, yox, yeni formalara keçdi. Yəni, 2005-də keçmədi, çalışdılar, Ərəb baxarı 2012-də keçmədi, ondan sonraya saxladılar. Bununla yanaşı olaraq informasiya təhribatları davam edir. İnformasiya agentliklərindən istifadə olunur. Amerika prezidenti Donald Trump Washington Post və New York Times qəzetlərini fake news adlandırır. Mən bunu demirəm, o deyil. O, hər halda bizdən yaxşı bilir, nə nədir. Və bu fake news artıq bir siyasi mübarizənin bir üsuluna çevrilib, yalan məlumat ötürülür. Ondan sonra əldə olan əlaltılar vasitəsilə bu yalan məlumat ətrafında müzakirə aparılır, sanki bu bir həqiqətdir. Ondan sonra deməli, təhlil aparılır və insanların şuuruna artıq bu yalan həqiqət kimi ötürülür. Çox bəsit bir texnologiyadır, amma əfsuslar olsun ki, bəzi yerlərdə bu işləyir. Və idarə edənlər də eynilərdir. Yəni, qeyri-hökumət təşkilatları, dünyanın əsas qeyri-hökumət təşkilatları hamısı da Azərbaycana qarşı uzun illər mübarizə aparır. O cümlədən Qarabağ məsələsində. Hamısında da ermənilər aparıcı rollardadır. Onların adları da məndə var, sadəcə olaraq bunu siz də tapa bilərsiniz. Freedom House, Amnesty International, Human Rights Watch, Soros və onun nəzarəti altında olan qurumlar, sərhədsiz reportyorlar, hamısı anti-Azərbaycan mövqeyində dayanan, Azərbaycanı məhv etmək istəyən QXT-lərdir. Haradan maliyyə alırlar, onu da baxmaq olar. Böyük dövlətlərin büdcələrindən. Kim, deməli,
musiqini sifariş eləyir, o da, necə deyərlər, söz sahibidir. Və hədəf Azərbaycandır, Azərbaycan rəhbərliyidir. Çünki bütün başqa üsullardan istifadə edib alınmadı, inqilab alınmadı, çevriliş alınmadı, nə bilim, narazılıq yaradmaq alınmadı. İndi Qarabağ məsələsindən istifadə edirdilər, o da alınmadı indi biz. Tarixi zəfər çaldıq. Ona görə yeni üsullar axtarılır və hədəf gənclərdir. Çünki gəncləri yoldan çıxartmaq hesab edirlər ki, daha asandır. Və bu səylər davam edəcək. Nə qədər ki, biz dövlətçiliyin keşiyində dayanmışıq, müstəqil siyasət aparırıq, bu davam edəcək. Deməli, biz elə etməliyik ki, bu daima davam etsin. Elə etməliyik ki, və siz gələcəkdə bu ölkə məsuliyyətini özlərinə götürən gənclər elə etməlisiniz ki, heç vaxt onlar bizə qalib gəlməsinlər. Biz onları məğlub etmişik. Bütün meydançalarda, həm siyasi, həm bütün başqa meydançalarda və onların axırıncı arqumenti işğal edilmiş torpaqlar idi, o da onların əlindən çıxdı. Ona görə indi bunlar Ermənistanla birlikdə yeni planlar çizirlər. George Soros dünyanı idarə edən mason və yahudi milyarderlərdən biridir. Çox xəsisdir. O öz fondundan pul xərcləməyi xoşlamır. Onun gördüyü işlər və xərclədiyi vəsaitlərin arxasında daha böyük qüvvələr durur. George Soros 1987-ci ildə Soros Fondu və Sovet İttifaq Fondunu yaradı. Sonradan bu fond Sovet Amerika Təşəbbüs Fonduna çevrilmiş və SSR-i dağılmasında əsas rol oynamışdır. Son illərdə, xüsusilə 2000-ci ildən sonra Soros fəaliyyətini daha da gücləndirib və açıq fəaliyyət göstərir. Gürcüstanda Narıncı İnqilabın həyata keçirilməsində Soros Fondunun rolu danılmazdır. Lakin Gürcü xalqı artıq başa düşür ki, Soros kimlər heç vaxt xalqın mənafiyinə xidmət etməz. Onların öz məqsədləri var. Həmin məqsədə çatmaq üçün öz məkirli siyasətlərini həyata keçirirlər. Azərbaycandakı masonluqdan gəlin biraz danışaq. 20-ci əsrin sonunda, xüsusən 1990-cı illərdə dünyada gedən siyasi proseslər və baş verən hadisələr dünyanı tək başına idarə etmək istəyən qüvvələr tərəfindən planlaşdırılıb. Onların nəzarəti altında həyata keçirilib. SSR-nin 70-ə yaxın regionunda milli münaqişə nəzərdə tutulmuşdur. Milli münaqişələr birinci növbədə Qarabağ, Abxaziya, Osetiya, Çeçenistan, Dağıstan, Tiraspol, Başqırdistan, Tatarıstan, Orta Asiya və s. bölgələrdə planlaşdırılmışdır. Bunların ən əhəmiyyətlisi Qərb siyasətinə görə təbii ki, Qarabağ müharibəsi hesab olunur. Sion müdürlüklərinin protokoluna əsasən, dünya hökmranlığına çatmaq vasitələrindən biri də marionet prezidentlərdən istifadə etməkdir. Dövlət idarəçiliyinin və hakimiyyətini qanuni dayaqlarını zəiflətmək, marionet prezidenti asılı vəziyyətdə saxlamaq masonların metodudur. Ən yaxşısı marionet prezidenti masonluğa qəbul edib, onun məqsədlərinə xidmətə məcbur etməkdir. Belə prezidentlər öz ölkəsinin və xalqının marağını müdafiə edə bilmir, xarici qüvvələr tərəfindən idarə olunur. Nəticədə ölkədə böhranlı vəziyyət yaranır və xalqın sosial vəziyyəti ağırlaşır. Xalq isə hakim diktatordan elə sui-istifadə hallarına dözür ki, onların hər biri adi hallarda belə vəziyyətə görə 20 çarın başını üzərdilər. Bəs bu hal nə ilə izah olunur? Onunla izah olunur ki, diktator prezidentlərin agentləri və onu dəstəkləyən xarici qüvvələr xalqa pıçıltı ilə çatdırırlar ki, vurulan ziyan yüksək amal naminə, xalqın gələcək firavanlığı naminə, suverenlik, müstəqillik, azadlıq, demokratiya naminədir. Beləliklə, dövlətçilik, iqtisadiyyat, mənəviyyat, əxlaq, din zəifləyir, xalqın sosial vəziyyəti pisləşir. Xalq isə hər zaman ümid və istəklə yaşayır. Bu həftəki videomuzun mövzusu masonluq oldu. Düşünürəm, bu video sizin fikirlərinizə müəyyən qədər də dəyişiklik yarada biləcək. Günümüz və keçmişimiz ola bilsin böyük ehtimalla gələcəyimizə aid də olan siyasi prosesləri bu videoyla da analiz edə bilərsiniz. Gələn videolarda görüşənə qədər. Mən Talih, hələlik.